Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən ətli qarabaşaq yeməyi reseptini sizinlə paylaşacağım. İstifadə edəcəyim ərzaqlar: 2 stəkan qarabaşaq, 300 qram mal əti, 2 ədəd yer kökü, 1 baş soğan, 2 diş sarımsaq və dəfnə yarpağı. Soğanı xırda-xırda doğrayıram. Sarımsağı doğrayıram. Yer kökünü rəndələyirəm. Əti doğrayıram. Su əlavə edib 15 dəqiqə qaynatdıqdan sonra ilk suyunu süzürəm. Qazana 50 ml duru yağ, soğanı, sarımsağı və mal ətini əlavə edib biraz qovururam. Üç yemək qaşığı öz hazırladığım tomat pastasını, dəfnə yarpağı və yarım stəkan su əlavə edib bişirirəm. Daha sonra yer kökünü, 1 yemək qaşığı duz, qarabaşağı və üzərinə çıxanədək su əlavə edib orta xodda bişirirəm. Suyu çəkiləndən sonra 50 qram kərə yağı əlavə edib qapağını örtürəm. Son olaraq 1 yemək qaşığı duz əlavə edib qarışdırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.